And içmə, nə göyə, çünki o Allahın taxtıdır, nə yerə, çünki yer onun ayaqlarının altındakı kətildir. Başına da and içmə, çünki sən hətta bir dənə saçı belə ağ və ya qara edə bilməzsən. Ancaq sözünüzdə bəliniz bəli, xeyriniz xeyr olsun. Bundan qalanı şər olandandır. Matta 5, 34-37. Allah bugün deyir, elə həyat yaşa ki, sözlərinin sübuta ehtiyacı olmasın. Özünü sübut etməyə çalışma. Sözlərin və əməllərin vəhdətdə olsun. Məni təmsil edirsən, sözündə və əməlində. Yalan yalnız sənin deyil, mənim də etibarımı kölgədə qoyur. Sözlərinin ağası ol, qulu deyil. Çalış sözlərin sənə şərəf gətirsin, mühakimə və rüsvayçılıq deyil. Mən səni izzətim üçün yaratmışam. Ona görə də, əziz balam, bil ki, sənin addımların təkcə sənə deyil, yaradan olaraq mənə də təsir edir. Sən ya mənə izzət, ya da şərəfsizlik gətirirsən. Əzizim, yalançılar and içir. Əgər sənin həqiqətinə biri inanmırsa, sən sübut etməyə məcbur deyilsən. İnsanlar mənə və mənim sözlərimə də inanmırlar. Unutma sevimlim, and içmək mənim adımı boş yerə çəkməyə bərabərdir. Həqiqəti deyən insan qorxmaz. Əziz balam, qorxan insan and içir. Sən qorxursanmı? Axı mən qorxu yaratmamışam. Sözlərim həqiqətin meyarıdır. Sözlərim qorxunu qovur. Əzizim, sözlərimə bağlı qal ki, həqiqətin nuru səni qorusun. Həm dilini, həm də etibarını. Müdrik ol, əmin danış. Çünki sənin şahidin mənəm. Yalan ya da doğru, hamısını eşidirəm.